12 yaşlı uşaq 2 ədəd energetik içkidən sonra insult olub. Rusiyanın Rejevsk şəhər xəstəxanasına gətirilən yeni yetmənin valideynləri bildirib ki, əvvəlcə şiddətli baş ağrıları müşahidə olunub, daha sonra isə üzü deformasiya olub. Həkimlərin müalicəsi nəticəsində gəncin səhhəti stabilləşib və o evə buraxılıb. Bu haqda məlumatı Sverdlovsk vilayətinin Səhiyyə Nazirliyi bildirib. Xatırladaq ki, Dövlət Duması 2025-ci ilin martından uşaqlara enerji içkilərinin satışını qadağan edən qanun qəbul edib. Həkimlər bu qadağanı dəstəkləyir.